Hörmətli izləyicilər, 2 gün bundan öncə bizim saytımıza və deməli YouTube səhifəmizdə Bakı şəhərində yerləşən Zəfəran xospitalında əməliyyat olunan jurnalist Mübariz Nağiyevin məqaləsi getmişdi. Onun müsahibəsi, video müsahibəsi dərc olunmuşdu. Mübariz Nağiyev həmin xəstəxanada, xospitalda əməliyyat olunmalı idi və olundan zaman onun başına gətirilən həkim özbaşınalığı və ona qarşı psixoloji təzyiqlə bağlı öz münasibətini bildirmişdi. Deməli Burada həmin məsələ ilə bağlı Zəfəran xospitalının baş həkiminə əlaqə saxlama mümkün olmayıb və o işlərə müavinim baxdığını qeyd edib. Eləcə də müavin Səyavur Səfərov əlaqə saxlayıb şəxsən Mübariz Nəğiyevlə və deyib ki Fərhad Verdiyev adı çəkilən həkim yanımdadır və onun heç bir bu məsələdə günahı yoxdur. Həmin həkim haqlıdır. Əslində o ona, ona ondan tələb olunanlar qanuni şəkildədir və de, digər e, tələb olunan məsələləri ki, rüşvət istənilmir və yaxud qanun istənilmir, bunları təsdiq edibdi. Məsələ burasındadır ki, Mübariz Nağiyev e, e, deməli açıq şəkildə e, et, etraf edir ki, icbari tibbi sığortanın əməkdaşı Fidan xanım ə köməkliklə onun əməliyyatı baş tutub və o minnətdarlığını da bildirir və oradan ona Fərhad Verdiyev adında həkim ayrılıb əməliyyat olmaq üçün və Fərhad Verdiyev ondan əlavə qan istəyib, sənin üçün qan lazım oldu. Bəlkə buna görə nə etmək fikrim var. Bariz Nayevin cavabı belə oldu ki, mən bilmirəm nə lazımdır, özünüz edin. Mən tibbi sığortanın xətti ilə gəlmişəm. Və qeyd edib ki, birdən onda cibinə pul qoy gəlir. Yəni ki ə e, sənnə bağlı hətta ona sənədə də qol çəktirmək istiyib ki, ölüm şansı da var burda. E, və mübariz e, Nağəv deyir ki, mənim ruhumu səhər səhr qırdı, mən bəlk qorxdum. Buna görə müraciət edirik Fidan xanımlara yenidən icbari tibbi sığortadan xahiş edib ki, onun klinikasını dəyişsinlər. Bu səfər ona həmin həkimi dəyişərək Ramil Əbüzərovu e, təyin ediblər onun əməliyyatını aparması üçün. Və Ramil Abzarov qeyd edib ki, heç bir qana ehtiyac yoxdur, heç bir ölüm riski yoxdur. Sənin əməliyyatın çanaq sümüyü ilə bağlıdır. Onu sənəd edən həkim səfdir, belə bir şey yoxdur. Və 40 manat da yenidən mübarizə nağirdən korona ilə bağlı demək əlavə pul istiblər ə e, deməli laboratoriya ilə bağlı e, qan analizi ilə bağlı təbii ki e, həmin onu da e, Fidan xanımın köməyi ilə izbarət tibbi sığorta qarşılıb həmin problemi. E, deməli burada məs məsələ nədən gedir? E, Səvhış Cəfərov klinikanın susuna görə öz e, deməli ə, əməkdaşı olan Fərhəd Verdiyevi müdafiə edir. Fərhəd Verdiyevin e, deməli e, etiraf etməməsi, bu məsələdə ciddi şəkildə diləşməsi ondan xəbər verir ki, bunlar klinika rəhbərliyi səviyyəsindən müdafiə olunurlar və Fərhad Verdiyevin mübariz Nağıyevdən belə deməsi açıq şəkildə məsələni ortaya qoyur ki, onun rüşvət almaq niyyəti olub burada həb-xəstənədə həkim bacarğlı həkim, peşəkar həkim heç vaxt öz əməliyyat qabağına öz xəstəsini, pasiyentini ruhdan salmaz əksinə ona ruh verir, onu ölümlə təhdid etməz. Ona ölüm ölüm riski oldu deyərək ona nəysə qol çətkdirməyə və yaxud bunu ortalığa ataraq pul əldə etmək haqqında düşünməz. Deməli Zəfəran klinikasının nüfuzunu və içisini müdafiə et, etməkdə davam edirlər. Həmin də Xəstxananın hospitalın rəhbərliyi əgər belə bir şeyd isə, əgər doğrudan da belə bir məsələvard isə, əgər Mübariz Nağiyev bu məsələdə haqlı deyildisə, onda sual olunur ki, bəs nəyə görə həkimi dəyişdilər? Hətta klinikanı dəyişməklə bağlı ərizə də yazıb deməli Mübariz Nağiyev ki, məni başqa bir klinikaya ötürün. Ancaq Fidan xanım təkid edib ki, klinikanı dəyişməyə ehtiyac yoxdur bu söz söhbətə səbəb olacaq gəl həkimi dəyişə. Həkimi dəyişdikdən sonra hər bir şey qaydasına düşüb. Mübariz Navev de deməli iddia edir ki, mənə qarşı Fərhəd Verdiyev olduqca aqressiya nümayiş etdirdi, mənim ruhumu qırdı. Bunu özümə təhqir hesab edirəm. O məndən rüşvət almaq məqsədiylə sənəqan lazım olacaq, bəlkə öldün, ölüm riski var. Buna görə sənə də qol çəkməlisən və yaxud korona görə məndən pul istədilər, bunda yaxşı ki, Püdan xanım ın, qarşıladı tibbi sığortanın köməyi ilə bu kimi məsələlərla bağlı öz etirazını bildirir. Biz əlavə məsələlərlə bağlı məlumat verəcəyik. Zəfəran klinikası özünü hər vəcizlən çalışır ki, sudan quru çıxarsın, cinasız olduğunu deməyə çalışır. Ancaq hesab edir ki, təbib və səhiyyə nazirliyi bu məsələ ilə bağlı məşğul olmalıdır. Belə xoşa gəlməzlikləri aradan qaldırmalıdır. Hesab edir ki, Zəfəran xospital bu məsələdə tamamilə günahkardır və o o rəhbərlik Fərhad Verdiyevi zərəsizləşdirməli. Fərhad Verdiyevə qarşı ciddi ölçü götürməlidir. Videonu paylaşın, bizi izləməyi davam edin. Təşəkkür edirik.